Orada 4 tane alıyor. 1, 2, 3, 4. Yüksələrkən ayağınızı heç kimin çiyninə qoyub qalxmayın. Çünki bu qalxışın düşüşü çox ağır olur, çox acılı, çox ağrılı olur. Uğurlar arzulayıram hər zaman bütün 11-cilərə. Bu kövrək bir gündür bugün. Biraz sevincli, biraz üzücü, biraz qəmli, həssas bir gündür, duyğulu bir gündür bugün. Çox şeylər demək olar. Hamımız bu yoldan keçmişik. Sadəcə 2020-nin məzunlarından başqa. 2020-nin... Üzür olsam, biraz duyğulandım. 2020-nin məzunlarına son zəngi olmadı. Bildiyiniz? Duyğulandım. Çox duyğulandım bugün. Mənim qızımın son zəngi olmadı. Çünki və qızımla bütün 2020-nin məzunlarının da son zəngi olmadı. Ona görə son zəng bizim biraz yaralı, çox yaralı yerimizdir. Həssas nöqtəmizdir. Yəni, mənim qızım da mənim qırmızı xəttim olduğu üçün ona görə ağrıdım bu mövzu olanda. Amma bütün varlığımla, bütün varlığımızla bugün
son zəngi olan uşaqları ürəkdən təbrik edirəm. İnşallah ayaqları heç büdürəməsin. Düzdür, yıxıla-yıxıla bir şeyləri öyrənilir. Bir şeylərə çatmaq üçün, hədəflərə çatmaq üçün, bir sonrakı pilləyə, bir sonrakı mərhələyə keçmək üçün bəzən yıxılmalar olur. Amma mən ümid edirəm, arzu edirəm, bütün varlığımla arzu edirəm ki, heç bir gəncimiz yıxılmasın, heç bir gəncimiz büdürəməsin. Arzuları çin olsun, hədəflərinə çatsınlar və çox böyük-böyük xeyirli arzuları olsun inşallah. Kimsəni yıxmaq, kimsəni məhv eləmək olmasın arzuları. Hər zaman bir şey fikirləşsinlər ki, xaricdə də olsalar, burada da olsalar, harada olursa olsun, Azərbaycan, Azərbaycan, Azərbaycan. Ulu öndərimiz Rəsulzadədən və Rəsulzadəyə qədər ki, bütün ulularımızdan, əcdadlarımızdan bizə gəldiyi kimi. Və mən arzulayıram ki, hər zaman göz önündə Azərbaycanı saxlasınlar. Nə addım atsalar da bu Azərbaycanın baş qucalığıdır və ya alçalmağıdır. Bunu hər zaman bütün gənclərimiz özlərinə simvol eləsinlər, bir şuar eləsinlər, özlərinə slogan eləsinlər ki, o bayraq, o bütün əcdadlarımızın bu günə qədər yüksəklərdə saxladığı bütün qəhrəmanlarımızın, şəhidlərimizin, qazilərimizin canı bahasına, qanı bahasına, sağlamlığa, arzuları bahasına o yüksəkliklərdə saxladıqları, enməyə qoymadıqları o hər zaman yüksəklərdə dalğalanan bayrağımızı uca tutmaq olsun. Hamısının məqsədi, məramı. Bir daha hamısına dərindən xoşbəxtçilik, bütün arzularına çatmaq, ayaqlarını yerə möhkəm dirəmək, elm almağı arzulayıram bacara bilənlərə. Bacarmasalar belə yenə də nə olur olsun, həyatda özünü doğrultmuş, sözünü demiş bir insan olaraq təsdiq eləmələrini arzulayıram. Bir daha deyirəm, hər zaman ən yüksək zirvələrə qalxın. Amma qalxarkən ayağınızı kimsənin çiyninə qoymayın. Çünki belə qalxışın çox dəhşətli ağrılı düşüşü olur. Və burada valideynlərimizi, müəllimlərimizi görürlər, bizlə salamlaşırlar. Gözəl gündür. Bugün başqa bir dönəmin bitişi, başqa bir dönəmin başlanğıcıdır. Bu başlanğıcda sizə uğurlu və hamarlı yollar arzulayıram. Amma bilirəm ki, yaş təcrübəmdən də, həyat təcrübəmdən də bilirəm ki, hər zaman hamar olmur o yollar. Və bir yol hamar olursa, bu çox böyük problemlərə gətirir. Çünki uğur, gözəl uğur, keşmə-keşlərdən keçir. Sağ olun, Allah'a emanet olun, yalnız və yalnız uğura.